Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalanda satışa çıxmış yeni bir həyət evi təqdim edirik. Gördüyünüz evin qarajıdır. Belə bir qarajı var. Evin altı tamamilə açıqdır. Qaraj kimi istifadə eləmək olar. Otaq kimi istifadə eləmək olar. Hər yandan çıxışı var, görürsünüz. Qaraj üstündə 2 mərtəbə. Qaraj üstü 2 mərtəbəli təzə tikilmiş evdir. Bu gördüyünüz həyətidir. Xırdalan şəhərində Tehkoma yaxın bir yerdə yerləşir. Və ev haqqında sizə məlumat verim. Gördüyünüz dəhlizdir. Belə bir dəhlizi var. Çox gözəl təmir olunub, dizaynla təmir olunub. Burada qonaq otağımız yerləşir. Gördüyünüz qonaq otağıdır. Qonaq otağının arxa tərəfində mətbəximiz yerləşir. Geniş mətbəximiz var. Sanitar qovşağımızdır. Hər mərtəbədə sanitar qovşağımız var. Kupçalıdır. Su, qaz, işıq daim var. Kanalizasiyası var. Burada ikinci mərtəbəyə qalxan pləkandır. Pləkanın altında kladovka üçün yer saxlanılıb. Və qalxaq ikinci mərtəbə haqqında sizə məlumat verim. İkinci mərtəbədə 3 otaq, 1 sanitar qovşağı. Uşaq otağıdır. Otaqların girişi hamısı görürsünüz, dəhliz açılır, iç-içə deyil. Burada bir yataq otağımız var. Yataq otağından balkona çıxışımız var. Balkona çıxış var yataq otağından. Və digər bir yataq otağımız. İşıqlı evdir. Bütün kommunallara təhdiz olunub, kupçası var. İkinci mərtəbənin sanitar qovşağıdır. Hamısı kafelli, metlaqlı. Qiyməti 75 min manat nağdı pula satılır. Nisiyə kredit yolu ilə satılmır. Mənzil haqqında ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz yerləşdirilir. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evlər izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.